Qonağımız Azərbaycan Tibb Universitetinin Uşaq Stomatologiya Kafedrasının dosenti, tibb üzrə fəlsəfə doktoru Zahir Novruzovdur. Mövzumuz uşaqlarda diş əyrilikləri haqqında olacaqdır. Son zamanlar ortodontik müalicə texnikalarının sürətli inkişaf etməsi nəticəsində artıq dişlərdəki, diş sıralarındakı əyriliklər, çənələrin inkişaf qüsurları və deformasiyaları istənilən yaş dövründə müalicə etmək mümkündür. Dişlərdəki əyrilikləri müalicə etmək üçün adətən çıxmayan ortodontik konstruksiya olan breketlərdən geniş istifadə olunur. Bunun özünün də səbəbləri var. Çünki breketlər nisbətən kiçik həcmlidir, pasiyenti az narahat edir, az görünür, müalicə effektləri isə yüksəkdir. Breketlərin özlərinin də müxtəlif çeşidləri vardır. Onlar hazırlandıqları materiala görə, hazırlanma texnologiyasına görə, rənglərinə görə, üstündəki bucağın maillik dərəcəsinə görə, tok dərəcəsinə görə, sisteminə görə və s.ə.lərə görə bir-birlərindən fərqlənirlər. Adətən metal qarşığından istehsal olunmuş breketlər müalicə effektliyi baxımından daha üstün hesab edilirlər. Ağ rəngdə olan breketlər isə, yəni keramikadan yaxud safir materialdan hazırlanmış breketlər müalicə effekti baxımından nisbətən zəif, estetik baxımından isə üstün hesab edilirlər. Xüsusi hallarda bəzən pasiyentlər ortodontik konstruksiyanın ümumiyyətcə görünməməsini istəyirlər. Belə hallarda isə lingual texnikadan istifadə etmək mümkündür. Lingual texnika zamanı breketlər dişlərin çöl tərəflərinə deyil, içəriyə, yəni dil çətlərinə yapışdırılır. Amma lingual texnikanın özünün də müəyyən göstəriş və əks göstərişləri var. İstənilən diş-çənə anomaliyasında daha yaxşı nəticə almaq üçün xəstədəki anomaliyanı müasir diaqnostik üsullarla dəqiqləşdirmək və həmin problemə uyğun olan ortodontik müalicə üsulunun və ya breket texnikasının seçilməsi məqsədə uyğundur.